qardaşım Zeynalov Feyruz Axan oğlu 2001-ci ildə müəmmalı şəkildə Salahəddin Əhmədov və onun ailəsi tərəfindən yoxat çıxarılıb. Bugünləri Axsu rayon polis idarəsinin verdiyi məlumata görə heç vaxt qeydiyyata düşməyib. Kanalımıza Axsu rayon sakini Mikail Zeynalov müraciət edərək bildirir ki, o sosial şəbəkələrdə çıxış edib və bu çıxışdan sonra Salahəddin Əhmədov xüsusi ittiham qaydasında onun şərəf və ləyaqətini Mikail Zeynalovun alçaltdığını deyərək onu məhkəməyə verib. Mikail Zeynalov iddia edir ki, buna səbəb onun qardaşının itkin düşməsində Salahəddin Əhmədovun əli olduğunu düşünərək barəsində şikayət etməsi olub və bu məsələdən diqqət yayındırmaq üçün isə onu məhkəməyə verildiyini düşünür. Belə ki, şikayetçi deyir ki, bundan 20 il öncə Salahəddin Əhmədovun anası Zərifə Əhmədova onlara gələrək Feyruz Zeynalovla onun qızının yaxın mərhəm münasibətdə olduğunu deyərək xanımla evlənməli olduğunu bildirib. Feyruz Zeynalov isə onun boynuna şər atdıqlarını deyərək imtina edib. Elə məhz bu söhbətdən sonra üzərindən bir neçə gün keçib və Feyruz Zeynalov müəmmalı şəkildə itkin düşüb. Və bu qədər vaxt ərzində isə polisin bu məsələ ilə bağlı araşdırma aparmadığı məlum olub. Məhkəmə zamanı qarşı tərəfdən müsahibə almaq cəhdlərimiz isə cavabsız qaldı. Daha ətraflı video sujetdə. Mən Zeynalov Mikail Axan oğlu, Axsu rayon Cəlahir kənd sakini. Bu günləri mənim Axsu rayon məhkəməsində hazırlıq iclası keçirildi. Bu hazırlıq iclasını mən belə qiymətləndirirəm ki, bu mənə hədə qorxu kimi qiymətləndirirəm. Belə ki, qardaşım Zeynalov Feyruz Axan oğlu 2001-ci ildə müəmmalı şəkildə Salahəddin Əhmədov və onun ailəsi tərəfindən yoxat çıxarılıb. Maraqlısı budur ki, bu məsələ bugünləri Axsu rayon polis idarəsinin verdiyi məlumata görə heç vaxt qeydiyyata düşməyib. Belə ki, atam dəfələrlə anama bildirib ki, polis idarəsinə getmiş və orada bu məsələ barəsində şikayət eləmişdi, sahə müvəkkilinə şikayət eləmişdi. Ancaq maraqlı budur ki, polis idarəsində ümumiyyətlə bugün bizə verilən məlumata görə heç bir məlumat qeydə alınmamışdır. Deməli, 2014 və 2017-ci illərdə qardaşım Rəhman Zeynalov, qardaşımın yoxa çıxması ilə bağlı Xəzər televiziyasında sən axtarılan verilişində dəfələrlə çıxmasına baxmayaraq, bu barədə heç bir axtarış aparılmamış. Maraqlıdır ki, bir insanın bir şey etdikdə, bir heyvan etdikdə, o iş barədə demək olar ki, sırazı cinayət işi qaldırılır, axtarılır. Ancaq 20 ildən artıqdır ki, mənim qardaşım Feyruz Zeynalovun yoxa çıxmasına baxmayaraq, heç bir məlumat, axtarış işləri aparılmayıb, bizdən heç kim maraqlanmayıb, bu barədə gəlib anamdan və yaxud da ki, bizdən heç bir sorğu sual aparılmayıb. Anam Zeynalov Ürgüyə bu haqda iddia qaldırıb, bu iş prokurorluq tərəfindən araşdırılır və verilib Axsu rayon polis idarəsinin araşdırılması üçün. Biz güman edirik ki, bu iş qabaqçı işlərə baxdıqda daha dəqiq axtarılacaq. Məhkəmənin 2021-ci il sentyabrın 27-sində proses davam etdiriləcək, məhkəmə işinə baxılacaq, baxış keçiriləcək. Mən bu məhkəmə işin onunla alaqalanıram ki, bu mənə hədə qorxu gəlmək deməkdir ki, biz əsas işimizdən geri çəkilik. Əhmədov Salahəddin qarşı tərəf iddiası. Siz niyə elə fikirləşirsiniz ki, o Əhmədov Salahəddin sizin qardaşınızı yoxa çıxardı? Belə ki, 2001-ci ildə iyul ayında Əhmədov Salahəddinin anası Zərifə Əhmədova bizə gələrək anama bildirdi ki, o bizə gəlmək istəmirdi, gəlini Təran Əhmədova göndərib və bildirib ki, onun qızı Əhmədovanı, mənim qardaşım, zorlayıb və onu götürməlidir, almalıdır, yəni ki, almalıdır. Və buna görə də 3-4 gün sonra isə, bundan 3-4 gün sonra və vaxt verib ki, axşamacan bizə bir xəbər ver, işimizin adını bilək. Bundan 3-4 gün sonra Salahəddin Əhmədov və onun bir qohumu qardaşımın üzərinə hücum çəkiblər. Yoxa çıxan günü də səhər saat 8-9 radələrində yenə hücum çəkiblər və buradan belə qənaətə gəlmək olar ki, bunlar yox eliblər. Evdən həmişəki kimi aralığa çıxıb və qayıtmayıb.
Aynen, siz de belediyeyi de fikirləşirsiniz ki, Əhmədov Səlahəddin fil tərəfindən yoxa çıxarılır. Bəli. Məlim, onlar zəhmət olmasa məsələ ilə bağlı münasibət bildirirsiniz. Məlim, qarşı tərəf olaraq nə deyə bilərsiniz zəhmət olmasa? Səlahəddin bəy.